Avropa İttifaqının maliyyələşdirdiyi, Azərbaycan Prezidenti yanında Ali Attestasiya Komissiyasının benefisiar olduğu, Azərbaycanda təhsilin doktorantura səviyyəsində keyfiyyət təminatı və elmi müəssisələrin akreditasiya prosesinin gücləndirilməsi layihəsinin açılış konferansı keçirildi. Layihənin məqsədi Avropanın qabaqcıl təcrübəsinə uyğun olaraq, təhsilin doktorantura səviyyəsində daxili və xarici keyfiyyət təminatı prosesinin qurulması və elmi müəssisələrin akreditasiyası üzrə yeni mexanizmlərin tətbiqini təşkil etməkdir. Bu məqsəd çərçivəsində keyfiyyət təminatı və akreditasiya ilə bağlı qaydaların hazırlanması, kadrların bacarıqlarının artırılması və akreditasiya prosesinin rəqəmsallaşdırılması nəzərdə tutulur. Açılış mərasimində Ali Attestasiya Komissiyasının sədri Famil Mustafayev, Azərbaycanda elmin inkişafı və doktorantura səviyyəsində keyfiyyət təminatı və elmi müəssisələrin akreditasiya prosesinin gücləndirilməsi istiqamətində islahatlar haqqında məlumat verdi. Yüksək ixtisaslı elmi və elmi pedaqoji kadr hazırlığı, elmi müəssisə və təşkilatlarda müasir infrastrukturun qurulması, elmin maliyyələşdirilməsi, elmi tədqiqat işlərinin müasir tələblər səviyyəsində aparılması və elmi müəssisə və təşkilatların idarə edilməsinin müasir tələblərə uyğun təşkil edilməsidir. Akreditasiya işinin təşkilinin də qeyd edilən bu 5 istiqamətdə aparılması nəzərdə tutulub. Ali Attestasiya Komissiyasının səlahiyyətləri çərçivəsində elmi pedaqoji kadr hazırlığında keyfiyyətin təmin edilməsi üçün son dövrdə əhəmiyyətli işlər görülüb. Görülən işlər və bu sahədə aparılan islahatlar çərçivəsində həm elmin təşviq edilməsi, həm də bu sahədə şəffaflığın və obyektivliyin təmin olunması və ən vacibi ölkəmizdə yeni nəsil peşəkar tədqiqatçıların formalaşması prinsipləri üstünlük təşkil edir. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas öz nitqində Avropa İttifaqının Azərbaycanda elmin və təhsilin inkişafına göstərdiyi dəstək haqqında ətraflı məlumat verdi. Daha sonra layihə rəhbəri İlkin Nəzarov layihənin əsas məqsədləri, fəaliyyət planı və hədəfləri haqqında məlumatları konfrans iştirakçılarının diqqətinə çatdırdı. Layihənin baş eksperti Akim Hopbach, təhsilin doktorantura səviyyəsində keyfiyyət təminatı və elmi müəssisələrin akreditasiya sahəsində Avropa təcrübəsi haqqında ətraflı məlumat təqdim etdi. Bu sahədə Xorvatiya, Almaniya və Çexiya Respublikasının təcrübəsini konfrans iştirakçılarının diqqətinə çatdırdı. Konfransda həmçinin qeyd edildi ki, hazırda Azərbaycanda 104 elmi müəssisə fəaliyyət göstərir və layihə vasitəsilə həmin elmi müəssisələrin akreditasiya prosesinin və təhsilin doktorantura səviyyəsində keyfiyyət təminatı sisteminin təkmilləşdirilməsi nəzərdə tutulur. Layihə dövründə bəzi elmi müəssisələrin pilot akreditasiyasının keçirilməsi gözlənilir.